İmam Hüseyn əleyhissalamın Əhl-i Beyt əleyhimussalamın fəzilətləri haqqındakı xütbəsi. Bu xütbədə Həzrət Peyğəmbərin Əhl-i Beytinin fəzilətləri və onlara tabi olmağın zərurətindən bəhs edilir. İmam Hüseyn əleyhissalam əvvəlcə Allaha həmd səna etdi. Sonra isə Peyğəmbərə salam və salavat göndərdi. Bu vaxt bir kişinin xütbə edən kimdir deyə soruşduğunu eşitdiyi üçün belə buyurdu. Biz Allahın qalib gələn hizviyik. Biz Allah Rəsulunun itrəti, yaxınları və pak-pakizə əhl-i beytiyik. Biz Rəsulullahın Allahın kitabından sonra ümmətinə tapşırdığı ikinci ağır əmanətik. Elə bir kitab ki, onda hər şeyin təfsilatı var və ona nə qarşısından, nə də arxasından batil yol tapa bilməz. Onun hökm və təlimlərində, həmçinin keçmiş və gələcək barəsindəki xəbərlərində heç bir yanlışlıq ola bilməz. Onun təfsiri bizə tapşırılmışdır. Biz onun təhvil və yozumunda heç bir səhlənkarlıq eləmərik. Əksinə, daim onun həqiqətlərinə tabi oluruq. Odur ki, bizə itaət edin. Çünki bizə itaət etmək sizə vacib edilmişdir. Ona görə ki, bizə edilən itaət, Allah və onun Rəsuluna itaətlə birlikdə zikr edilmişdir. Allah buyurur ki, Allaha və Rəsuluna itaət edin. Başqa bir ayədəsə belə buyurur. Əgər onlara əminamanlıq və ya qorxu, müsəlmanların qələbəsi və ya məğlubiyyətinin səbəbi barəsində bir xəbər çatsa, araşdırmadan onu yayarlar. Halbuki, əgər onu Allahın peyğəmbərinə və özlərinin ixtiyar sahiblərinə həvalə etsəydilər, şübhəsiz onlardan araşdırma əhli olanlar onun həqiqətini dərk edərdilər və bir çarə yolu tapardılar. Əgər Allah sizə lütf və mərhəmət göstərməsəydi, şübhəsiz ki, az bir qisminizi çıxmaqla hamınız şeytana tabi olardınız. Sizi şeytanın sözlərinə qulaq asmaqdan çəkindirirəm. Çünki o, sizin açıq-aşkar düşməninizdir. Əgər onun dediklərinə qulaq assanız, onun dostlarından olacaqsınız. Necə ki, şeytan Bədr döyüşündə onlara, bugün insanlardan sizə qalib gələcək bir kimsə yoxdur və mən sizə pənah verənəm, dedi. Beləliklə, iki dəstə bir-birlərini gördükləri zaman, o dabanları üstə geriyə döndü və dedi, mən sizdən uzaqam, mənim sizin əməllərinizə heç bir qarışacağım yoxdur, demişdir. Əgər siz də şeytanın dediklərinə tabi olsanız, batil yolda qılınclara yem, nizə və oxlara hədəf olacaqsınız. Belə olduqda isə sizdən əvvəl imanı olmayan və ya iman halında bir şey əldə etməmiş şəxsə sonrakı imanı heç bir fayda verməz.